Paratletik üzrəməli komandamız Birləşmiş Ərəb Əmirliklərində keçirilən Grand Prix-də 3 medal qazanıb. Dubay şəhərinə yollanan 6 idmançımızdan biri qızıl, ikisi bürünc mükafatəyə yiyələnib. Heydər Həmidli Nizat mənövündə F57 kateqoriyasında 43.75 metr məsafə nəticə göstərərək fəxri kürsünün zirvəsinə qalxıb Nüvvet eləmə növündə Elvin Astanov F53 kateqoriyasında 7.3, Olkhan Musayev isə F56 kateqoriyasında 10.65 metr nəticə ilə 3-cü yer tutub. Beləliklə Həmidli və Astanov dünya reysinqinin ilk 10-luğunda qərarlaşaraq Tokyo 2020 yay Paralimpiya oyunlarına lisenziya şanslarını artırıblar.